Bismillahirrahmanirrahim. Qul a'udhu bi Rabbin nas, malikin nas, ilahin nas, min sharril waswasil khannas, alladhi yuwaswisu fi sudurin nas minal jinnati van nas. Sadaqallahu l'azim. Bu günləri məzhəbimizə, əqidəmizə, dinimizə sanki səlib yürüşi təşhir olunub. Din düşmənləri, əqidə düşmənləri tərəfindən bu günləri bəzilərinin o yad ünsüdlərin video rolikləri paylaş paylaşılır və cəvanlarımızın əksəriyyətinin bu məarifdən xəbər yoxdur. Bu şeylərlə 3 dənə məsələni testdə zərzi eləyəcəm. Əslində neçə vərəq sənəd yazıb gətirmişəm bura. Testdə zərzi eləyəcəm, onları təqsib eləyəcəm ki, cəvanlarımız o o şeylərə aldanmasın. 1-ci 1-ci deyillər. Əli Əleyhissəlamın qızın Ömər alıb Ömərə verib. Əgər Ömər siz dediyiniz şimadı adamdsa, o mə Kulsumi niyə görə Əli əleyhissalam Ömərə verib. Onların mənbələrindən o həmin o söz barəsində o qədər hədislər bura yazmışam ki, amma onu demirəm onların hamısına çünki vaxtımız çatmaz. Allah rəhmət eləsin. Ayətullah Necefi Mərəşi ağa ona cavab verir Ehqaqul Hak kitabında. Deyir Ömər Əbu Bəkrin qızı Ə, Ümmü Qulsumla evlənib. Əbu Bəkir Cəfər Teyyarın xanımı Əsmə binti Ümeyis var idi. Cəfər Teyyar dünyasını dəyişəndən sonra Əbu Bəşir aldı onu. Əbu Bəkir dünyasını Əbu Bəkrdən onun 2 dənə uşaq oldu. Məhəmməd ibn Əbu Bəkr və biri də Umm Qulsum bint Əbu Bəkir. Əbu Bəkir öləndən sonra Əsmə bint Ümeyis Əliyə (ə.s) ilə evləndi, yanında o uşaqlar gəldi: Məhəmməd ibn Əbu Bəkir və Umm Qulsum. Və Ömərin də aldığı qız əslində Əbu Bəkirin qızı Umm Qulsumdur. Məhəmməd ibn Əbu Bəkir Əliyə (ə.s)in tərbiyəsini gördü və Məhəmməd ibn Əbu Bəkirin qızı ilə İmamə Baqir (ə.s) evlənib odundan o qızdan da İmamı Sadiq ağa dünyaya gəlib. Amma İmamı Sadiq əleyhissəlamın dünyaya gəlişi barəsində İmam buyurur. Buyurur o, Muhammed ibn Əbu Bəkrin əxlaqi Əli əleyhissəlamın tərbiyəsinin hesabına ölü oldu. Heç Əbu Bəkr ilə yoldaşlıq olmadı. Əbu Bəkr o uşaq olarşən dünyadan getdi. Əli əleyhissəlam onu saxladı. Yəni Əbu Bəkrin qızı Ümmü Kulsumla evlənib, Əli əleyhissəlamın qızı Ümmü Kulsumla Ömər evlənməyib. Də yenə deyirəm, istəyən olsa sənədlərini də təqdim edə bilərəm. Birin hələ dedim. Ümiyyətlə tarixdə Ömərin 5 dənə Ummu Qulsum adında arvadı olub. 5 dənə. Öz kitablarından deyirəm. Ummu Qulsum Cəmilə bintə Asim bint Sabit. Asim ibn Sabitin qızı. Bu Tarixi Camil cildi ki, səhifə 251-də bu asim hətta bəli da demirəm bəzi sözləri boy bu, bu cümə günü deməyim onu ummu kulsum bintə carvilah xuzama onun adı mələkə idi o zeyd ibn ömərin anası idi tarixi kamil cilt 3 səhifə 22-də 3-cü ummu kulsum bintə oqba ibn abi meys zühre deyillər ki Bu da bir Sahih Buhari Qastelani cilt 4 səhifə 349. Öz kitabları. 3-cü Ummu Kulsum budur. 4-cü Ummu Kulsum bin Terehabdir. Abu Davud Sunnənində və İbn Mace Sunnənində yazır. 4-cü Ummu Kulsum da bu idi. 5-ci Ummu Kulsumda bu Əbu Bəşrin qızı Ummu Kulsumdur ki, anası Əsmə bin Dümeystidir. Məhəmməd ibn Əvvəkrinin də anası idi hətta. Alam el-Nisa cilt 4 səhifə 250-də. Hamısına aid Burda yenə deyirəm vaxtımız e, azdı. Neçə dənə dəlillimiz var ki burda Əli Əleyhissalamın qızı Ummu Qulsumla evlənmir. Bunu bir bərrə unudun və burdan pis adamlara donca endirib yaxşı adam kimi mənə təqdim eləyə bilməzsən. Xanım Zəhranın qatilin qohumluq əlaqələsi ilə mənə soxuşdura bilməzsən. Bunu yaddında saxla. 1. İkincisi. İkinci məni istəyir Allah da deyir Əli Əleyhissalam -Əl niyə övladlarına onların adlarını qoyub Ağıq olun qardaşlarım. Niyə əgər onlar pis adam olubsa, niyə görə Əli Əleyhissalam övladlarına onların adlarını qoyub? Birincisi, əgər desən ad Əbu Bəkr ad deyil. Bu kuniyyət. Kuniyyədir. Filancanın atası, yəni Bəkrin atası. Əbu Bəkrin adını araşdır gör nə olub? Əbdülüzza olub. Üzzə ərəblərin böyük bütünün adıdır. Lat, Mənatu, Bel, Üzzə. Üzzə onların. Bu da Əbdülüzdə, bizdə Abdullah adını qoymuşlar Allahın oğlu. Onların da o vaxt Allahı olub Üzzə, Əbdülüzdə Üzzanın qulu olub. Buna sonra peyğəmbər müsəlmanlığı qəbul edəndən sonra Əbu Bəkr deyib. 1. Birincisi bunun adı olmayıb Əbu Bəkr. Əgər Peyğəmbər Əli ələ salamın övladının adı desən onlandır. Buna da bəs qədər sənədlərimiz var ki, bu adlar amma əzizlər Gəlirəm cavabı. Əli Osman Əli əleyhissəlamın öz yaxın dostu Osman ibnə Məzun, Allah rəhmət eləsin, gözəl səhabə, qəbri də Bəqi qəbristanlığındadır. Əli əleyhissəlam buyurur: "Mən oğlumun adını qardaşım Osman ibnə Məzunun adını qoyuram." İmam buyurur: "Məqatilut Talibin, Əbülfarız Səhani, cilt 1, səhifə 23-də" Əli isamın bu kəlamını gətirir. Yəni hökməndir ki, o Osmanlı adını qoyur. Mən oğlumun adını Əli qoyuram. Hökməndir ki, sənin də döyün adı Əliyni qoyuram. Mən İmamımın adını qoyuram. Yəni adla da fəzilət e, təyin olunmur. Həm nəyə əsasən deyirlər ki, üçüncü xəlifiyə görə Osman adını qoyub. Bir halda ki, 26 dənə Osman adında səhabə var. Elə Əli isamın oğlu Osman varsa, gərək o xəlifənin adı Osmanlı tutuzdurasız bura deyəsiz ki Əli əs-səlamın Osmana məhəbbəti olub ona görə bu adı qoyub. Bu da keçmədi. Bu adlar istifadə üçün açıqdır. Heç kəsin inhisarında deyil. Heç kim zəbt edə bilməz. İmamlar və Şiələri də heç vaxt adla düşmənçilik eləməyib. Bizim adla düşmənçiliyimiz yoxdur. Hətta Yezid adında Şiələr olub. Bizim Yezid adı ilə işimiz yoxdur. O Yezid ibn Muaviya ilə düşmənçiyimiz. İmamə Səccad əleyhissəlamın səhabəsi Yezid ibn Hatəm. İmamə Baqir əleyhissəlamın səhabəsi Yezid ibn Əbdülməlik. Yezid kənası, Yezid saiq. Görün neçəsidir bu adda. Yəni bu adlarla sən yenə də məni aldada bilməzsən. İmamların ən qatı düşmənlərinin belə adlarını övladlarına qoymaqdan çəkinməyiblər ən qatı düşür. Yəni ad problem yaratmır. Məsələn, Əli əleyhissəlamın qatilinin adı nə olub? Kimdir? Əbdurrahman ibn Mulcem. Baxın. İmam Həsən əleyhissəlamın, İmam Zeynləbədin əleyhissəlamın, İmam Kazım əleyhissəlamın üçünün də Əbdurrahman adında oğlu olub. Onda deyərək deyərlər ki, atamızın qatili Əbdurrahman onun adını qoymıx. Adla bizim düşmənçiliyimiz yoxdur. Bəli. Və ya xod İmam Həsən əleyhissəlamın övladlarından biri Amridi, Amr ibn Abdullah Əleyhissəlamın -əl düşməni idi. Onda görək bu adı qoymıyalar. Subhanallah. Bəli. Nəticə olaraq bunu arzulayıram ki, Əli Əleyhissəlamın -əl Əbu Bəkrə və Ömərə münasibətinin necə olmasını gedin Şik şikiyi xutbəsindən oxuyun. Nəhc-ül-bəlağanın tərcüməsi var. 3-cü xutbəsində Əbu Bəkr barəsində Əli Ələ İslamın xutbəsi var. Bəsahi Müslimlə Kitabül Cihad və Siyer babu Hukmül Fey hadis min 757-də Ömər özü Əli Ələ İslamın ona qarşı münasibətini bildirir. Bu da ikinci cavab. Ad qoymağı da sən mənə gətirib doğmalışdırmı? 3-cü məsələ. Bu həftə bir nəfər çıxdı nəfər deyim də başqa söz deməyim. Çıxdı dedi ki, Əli Əleyhissalam Əbu Zəhlin qızına elçi düşüb. Və səbəbi nə üçündür? Deyil, Şiələr deyirlər ki, Peyğəmbər buyurub: "Fatimə mənim cismimin bir parçasıdır. Kim onu incitsə məni incidir. Məni incidən Allahı incidir." Bunu bilirsiniz niyə görə deyib? Əli Əleyhissalam Fatime Zahra salamullahın evli ola ola gedib Ebu Cehlin qızına elçi düşüb bunu da xəbər veriblər xanım Zəhraya xanım Zəhra da balalarını götürüb gedib peyğəmbərin evinə peyğəmbər də ona görə deyib ki gedin Əliyə deyin onu incidən mən incidib mən incidən Allahı incidib bunu Əli Əsrran barəsində deyib yəni xanım Zəhra Əli Əsrran qəzəbləbə. Estəğfurullah ağzı nəilsin. Burnun sınsın. Niyə pöhtdan deyirsən sən? Axı hələ bu cür bir qondarma bir şeysən çıxırsan ortaya. Nə istəyirsən Əmirul-Müminə salamla. Niyə canilərin, cinayətlərin, imamın, Allahın hözzətinin adını yazırsan? Bəs qədər dəlillərin var o onların hədislərinin saxtalığına? Yenə deyirəm, çox heyif ki, vaxt məni qovur. Baxın, hədisin məzmunun dedim, onların hədisi Sahih Buxarda kitab 62 nikah bəhsində cilt 7, hədis ə e, 4932-dir. Amma bu hədisi rivayet edən Misvər ibn-i Məxrəm idi. Rical elmi var. Misvər ibn-i Məxrəm Əl-Əsrəmin düşməni olub. Düşmənçilik üzbatından bu hədisi deyib, siz də insafsızcasına götürüb yazıbsınız. Zübeyrın kölgəsində Zübeyr Əl-Əsrəminlə müxalif oldu. Zübeyrın kölgəsində dolanan bir adam olub. Yezid ordusundan Məkkə cəmaətinin Kırması için əmr eləyəndə ora hücum edəndə misver öz kızıl qızılla dolduranlardan biriydi. Bu adam Abdullah ibn Zübeyrin qoşununda öldü. Abdullah ibn Zübeyr e isə Əhl-i Beyt aleyhissalama düşmən kəsilənlərdən olub. Hətta salavatda peyğəmbər və ali peyğəmbər sözü olduğuna göre, misver deyildi, ben salavat demirəm. Çünkü orada peygamber ailəsinin adı var. Bu peyğəmbər ailəsinə Əli əleyhissəlamın düşmən olunduğundan bir də nə hadis tapıblar, deyirlər bu hədis Əli əleyhissəlamın barəsindədir. Gəlirəm İbni Həcər Əsqalani sünni alimdir. Buna don geyindirir. Deyir ki, bu hadisə olub hicrətin 8-ci ildə ə, bir də nə ə, İbni Həcər Tahzib ut-Tahzib kitabında yazır ki, yox Misvərin 2 yaşı olub bu hadisə olanda. Bu eşitdiyin deyib Əskalani deyir İbni Həcər Əskalani deyir. Yox, 8-ci ildə olub, bunun 6 yaşı olub. 2-ci ildə o dünyaya gəlib Misver. 6 yaşında olub. Axı deyirlər 6 yaşında həddi buluq olmayıb. 6 yaşında həddi buluq olsa da belə ol ol buluq olmayan sözü necə qəbul edirsiz? İbni Həcər Əskalani don geyindirir deyir özü Misvär deyib ki mən artıq 6 yaşım olanda özümü tanımışdım. Üzr istəyirəm, kişilərdə ehtelam olub, mən möhtəllim olmuşdum. Amma gətirir hədis də gətirir bir dənə. Baxın, lap tutaq ki, Əskəlanın sözün qəbul edir. Deyirik Misvär 6 yaşında düşüncə və dərrakəli bir kişi olub. Yaxşı. Sonra özün yazırsan İbn Həcər Əskəlanı. Mən peyğəmbərə Misvär deyir. Mən peyğəmbər məscidin tikməydə peyğəmbərə kömək eləyirdim. Peygəmbər buyurdu: Erci ila təubika fa xudhu la tamşugrat. Səhih Müslim, cilt 1, səhifə 184. Hədis 660. Deyib mən orda şalvar çağıdım, lütidim. Peygəmbər mənə buyurdu: Oğlan, get şalvarı geyin, lüt gəzmə. Ağlışasan kişi bunu eləyər. Sən bu kişidən gətirirsən, hədis qoyursan qabağıma, Allahın imamına böhtən atırsın. Rəvayətdə yazılıb ki, indi ikinci bir dəlil. İkinci bir də nə rədd digə. Rəvayətdə yazılır ki, peyğəmbər dedi, "Əgər Əbu Cəhlin qızını atmaq e, almaq istəyirsinizsə, onda görək mənim qızımı boşayasın." Bu hədislərin də buların gəlib. Bəs qədər yenə deyirəm, üzr istəyirəm hədislərin. Əgər siyahısını burada alsam, o qədər kitablarında dəlillər var. Sayıb qutara bilmərəm. Məzmunun deyirəm. Deyir peyğəmbər deyir Yaxşı, qızınla ailəlisən, istəsən ailə qurasan, bu cəhlin qızını alasan, sən onda gərək mənim qızım Zəhranı boşayasan. Görəsən Peyğəmbərin Qurandan xəbəri yoxdur. Peyğəmbər Quranı bizə xəbər verir, buyurur ki, 4 dənə bir kişi ədalətli olsa xanım ala bilər. Fa'nqumatu balakum minan nisa, ma'nə və 3 və 4. Hoşunuza gələn halal qadınlardan 2, 3, 4-ü ilə evlən. Nisal sonrası 3-cü ay. Yaxşı, Peyğəmbər Quranı gətirib əcərəllə salam ikinci xanım almaq istəyirsə bu qızın boşatdırsa sən peyğəmbəri Qurana niyə zidd təqdim eləyirsən? Subhanallah. İndi gəlsək Əbu Cəhlin qızını araşdırsaq kimdir? Əbu Cəhlin qızı kafir olub. Onlar hicrətin 8-ci ilindən sonra dədəsi qorxusundan mühasidə müsəlmançılıq qəbul edib. İbni Əsir tarixində yazır ki, Məkkəni fəth edilən günü Əbu Cəhl Kəbənin üstündə Bilalın səsini eşidəndə belə dedi. Dedi: "Allaha şükür ki mənim atalarım öldülər və Bilalın mırıldanmasını eşitmədilər." Əbu Cəhl lənətli deyir. İndi sən bunu deyirsən, peyğəmbərin canişini, canı Əli ələsrəm peyğəmbərləngə getdi, peyğəmbərin düşməninin qızına elçi düşdü. Sübhana Allah. Bu da bir böhtan. Axı Əbu Cəhl e, kin və qəzəblə atasının qatillərinə e, kinli küdûrəti vardı deyirdim mənim canımı tutub çünki Durad Əli Əl-səlamdə onun atasının qatili idi. Necə öz atasının qatilinə qızın verər? Bu da bir rəddiyə və bir də Biharul Ənvardan bizim bir hədisimizi götürüb lər ona əlavələr eləyiblər. Yenə deyirəm o o əlavələri də deməyə daha vaxtım çatmadı. Çox sözümüz qaldı burada. Amma İbn Teymiyyənin bu əlavələridir. Çox təəssüf ki ə e, bu sıxıştırılmayan, yaraşmayan bir böhtandır. 3 dənə sözüm oldu burada nəticə alaraq. Birincisi Əli Əleyhissalam nə Əbu Cəhlin qızına elçi düşməyib, nə də Fədək bağın xanım Zəhra'nın əlindən zülmən alan kişilərin barəsində olan, xanım Zəhra'ya zülm eliyən kişilərin barəsində olan sözü gətirib Əli Əleyhissalamın ayağına yamaya bilməzsiz. İkincisi Əli Əleyhissalamın qızın Ömər almayıb. Bu da böhtandır. Və Əli əleyhissalam övladlarına, xəlifələrə ehtiram olaraq adlar qoymayıb. Sadəcə Osmanın adını mən bəyəxərz elədim. Dostu və qardaşı Osman ibnə Məzunun adını qoyub və arz edəldim ki, 26 də nə peyğəmbər səhabəsi olub. Osman adında bu adlarla da siz cəmaatı aldada bilməsiz. Allah onu verəcək Muhammedə Ali Muhammedin ehtiramına Allah bizə qidəmizdə sabit qədəm eləsin. Allah zamana imamının zuhurunu təcil eləsin. Bizi zuhur əməli şəkildə hazır olanlardan qərar versin. Zuhuru yubadan günahlarımızı bizə əff eləsin inşallah. Allah nəmətlə biz muradınız, hacətiniz varsa, rəva dərdlərinizə dəva eləsin. Dualarınızı qəbul məşdüllər zəhasan eləsin inşallah. Bir daha sonda əziz, dəyərli ruhani qardaşımız Hacı Şahinin Allah ruhum bu cümə günü bizdən şad eləsin. Allah onun yerin inşallah yerində elə bir ruhanlar, elə bir alimlər yetişdirsin Azərbaycan da ki, onun yoxluğunu Azərbaycan xalqı hiss eləməsin inşallah. Allah han verəmizə cəlal və hörmətinə Allah hamımızı üzraq yaşadıb, üzraq bu dünyadan aparsın inşallah və bizi də bu dünyadan getməmiş bir-birimizin qadrını bilənlərdən qərar versin. Qardaşlarım, onsuz da kənardan bizim alimləri çırpırlar, vururlar. Yad ünsürlər, yad zərayanlar, yad əgilələr ancaq ağzımızı busullar. Heç olmasa səhvi ilə düzü ilə biz öz alimlərimizin qədrin biləy, xırda bir çöpü böyüdüb bir fil eləmirik. Mən başdan ayağa səhvəm günahkaram. Məni günahsız təsəvvür eləmək ki, sabah bir günahımı görəndə o xəyal qırıqlığına uğramayasən tüklər demişən. Mən günahkaram, etiraf eləyirəm. Məsum 14 məsum peyğəmbərlərdən başqası biz deyil. Amma kiçik səhvləri bir-birimizə bağışlayaq və öz alimlərimizin Mən əziz dəyərlərimizin qadrını biləy. Allah sizdən razı olsun. Bismillahir-Rahmanir-Rahim. Qulhuwallahu ahad. Allahus-Samad. Lam yalid walam yulad walam yakul lahu kufuwan ahad. Sadaqallahu lə'aliyyul 'azim.